Salam əziz, dəyərli izləyicilər. Bugün sizə Dolça bürcünü təqdim edirəm əzizlərim. Elə bir ki, əziz Dolça, sənin içində bir değişim var. Bir değişim görünür, değişim düşünürsən. Həyatında elə bir hadisələr olacaq ki, əvvəlcə onları kiçik görəcəksən. Amma sonradan anlayacaqsan ki, həmin anlar taleyinin dönüş nöqtəsiymiş. Bu həftə sənin üçün gizli həqiqətlərin açıldığı, insanların maskaların düşdüyü bir dövrdür əzizim. Son günlərdir çox yorğunsan, səbəbsiz sıxıntıların var. Bəlkə də bir səbəbli sıxıntılardır. Onu içində ayırt eləyə bilmirsən, düşünürsən, götür-qoy eləyirsən, heç kimlə danışmaq istəmirsən. Sən çox insanın enerjisini üzərinə çəkirsən. Yaxın çevrəndə iki insanın ağır enerjisi görünür. Onlardan biri sənə paxıllıq edir. Digərsi səndən elə bir gizli şəkildə xəbər toplamağa çalışır əzizim. Bax, buna biraz diqqət et. Fincanın ortasında böyük bir göz işarəsi görünür. Bu da nə deməkdir? Bu nəzərlənirsən. Tez-tez hara gedib gəlirsənsə nəzərlənirsən. Baş ağrı, halsızlıqlara səbəb olursan. Geçkən işlərim var əzizim. Səbəbsiz problemlər enerjinin düşməsinə təsadüf deyil. Fincan göstərir ki, planını hər kəslə paylaşmaq olmaz. Çünki bəzi insanlar sənin uğruna ürəkdən istəmir. Gözəl gələn xəbərlərin ola biləcək. Həftənin ortasında gələcək bir mesaj, telefon danışığı səni düşündürə biləcək. Bu xəbər səni keçmişə də apara bilər, gələcəklə də bağlı ola bilər. Bax, burada ürək yanında da bir körpü, bir qırılmayan bağ var deməkdir. Əgər münasibətin varsa, yəni sevgilin varsa, partnyorun, yəni həyat yoldaşın da varsa da, bəzi anlaşmamazlıqlar olsa da belə, bağ qırılmayıb. Bu həftə qarşı tərəf sənə içində saxladığı hissləri deyəcək. Amma burada qaranlıq bir kölgə də var. Bu münasibətə qarışan üçüncü insanın enerjisidir. Üçüncü şəxs sənin həyatına dolaşır. Xüsusilə kənardan təsir edən bir qadın figurudur. Diqqət çəkdi əzizim. Keçmişdən gələn bir enerji çox güclüdür. Səni unuda bilməyən biriləridir. Bu insan gecələr səni düşünür, sənin haqqında xəbər almaq istəyir. Düzdür, keçmişi geri döndərəndə köhnə yaralar da üzə çıxa bilir əziz Dolça. Amma subay Dolçalar üçün deyərdim ki, bir yeni tanışlıq qəfildən ortaya çıxacaq. İlk gündən onun enerjisi səni çəkəcək. Onda baxışlarında da qəribə dərinlik hiss edəcəksən. Bəlkə də yəni o özünü elə yəni rahat aparacaq ki, yanında sən elə bir bunu çoxdan tanınmış kimi belə səndə belə hiss yaranacaq. Sosial bir məclis enerjisində də və ya sosial çevrəndə də birilərlə tanış ola bilərsən. Ailədə bir inciklik var, bir küskünlük var. Bəlkə də evdən, ailədən, bəlkə də evdə valideynlərindən, bəlkə də ailə qurmusan, həyat yoldaşının ailəsindən bir incikliyin var. Amma incidiyin insanın içində sənə deyilməmiş sözləri də var. Ona görə də ki, anidən bir yol açılaraq sizin ciddi söhbətiniz ola biləcək. Qohumlar arasında sənə qarşı paxıllıq eləyən, dedikodu edənlər çoxdur. Həyatında baş verən dəyişikliklər bəzi insanları narahat edəcək. Nə qədər gizlətməyə çalışsalar da çox aydın görəcəksən. Amma hər deyilənə bu həftə reaksiya vermək lazım deyil. Çünki bəzi insanlar sadəcə sənin enerjini almağa çalışacaq. Uzun müddət uzaq olduğun bir qonşuyla qəfil yaxınlaşma ola bilər, söhbət ola bilər. Amma ikiyüzlü insandır kimsə, çox yaxşı da bilirsən. Bu insan həm sənə yaxın görünür özünü, həm də arxanda dedikodu eləyir, danışır, sevir dedikodunu, qeybət söhbəti. İşlə maddiyyat məsələlərində yeni qapı, yeni yüksəliş açılır. İş yerində səni istəyən çoxdur, sənə qiymət verənlər var. Müdiriyyətə yaxın, yəni səni tərif olanda sənə qarşı bəzi iş yoldaşların paxıllıq eləyir, qısqanırlar. Sənin orada hətta işdən çıxmağı belə istəyirlər.
Yeni iş, yeni qazanc bir layihə də görünür. Amma gizli bir sənət işarəsi çıxdı əzizim. Müqavilə bildirmi? Yəni danışanda da diqqətli ol. Kağızla əlvə verilən sənətə də biraz diqqət et, yoxlamaq lazımdır. Rəhbərliyin diqqətini çəkəcəksən. Sənin etdiklərini görüb qiymətləndirə bilər. Amma paxıl insanlar görürsünüz ki, var ətrafınızda. Qadın enerjisinə diqqət et. Bu sənin uğruna narahatdır. Yəni uğruvu istəmir sənin əzizim. Həm gəlirin olacaq, həm xərclərin çıxacaq biləcəksən də. Telefonla da əlaqəli, ya telefonu düzəltdirəcəksən, və ya telefonun xarab ola bilər, ya texnika evdən bir texnikadan əlaqəlidir, xarab ola bilər, onu düzəltdirə bilərsiniz, pulunuz çıxa bilər əzizim. Övladınız da varsa, övladınız sizin ona diqqət etməyinizi istəyir. Uğurlar var, sevinclər var. Bu həftə övladın sənə özünü tam ifadə etməyə bilər bəzi sözləri. Onları dinləmək sənin üçün çox vacib ola biləcək. Yuxuların sənə gözəl mesajlar gətirir. Son vaxtlarda eyni şeylər, eyni rəqəmlər elə bir sənin qarşıva gəlir. Uzun müddət içində bəzi arzuların var, hədəflərə doğru gedirsən, gözəl də yol açılacaq sənin üçün. Biraz səbirli ol. Bax, elə bir ki, bir axşam yandır, şam yansın. Bir fincan su götür, onun içine 3-4 dənə nanə yarpağı at. Sonra ürəyindəki qorxuları, arzuları düşün. Fincan göstərir ki, ağır enerjin var. Ona görə təmizlənmək üçün, yolunu açmaq üçün bu, yəni çox köməyə ola bilər də. Yəni düşün günən, meditasiya etmiş kimi ol günən əzizim. Həyatında yeni bir dövr. Bəzi insanlar uzaqlaşacaq, bəziləri yaxınlaşacaq. Bəzi insanlar səni bu həftə anlamaya bilər, bir anlaşmamazlıqlar ola bilər. Burada ətrafında sənə düz danışmayan bir insan var. Onu ayırd edəcəksən. Onun niyyəti yaxın günlərdə ortaya çıxacaq. Amma o an gələndə sən hisslərinə, yəni hisslərin sənə doğru yolu göstərəcək əziz Dolça. Bu həftə sənin üçün sadəcə hadisələr deyil. Ruhun bir oyandığı həftə ola biləcək. Çünki kainat səni yeni bir həyata hazırlayır. Hiss etdiyin hər bir qəribə bir duyğu, gördüyün hər işarə səni taleyinin yeni mərhələsinə yaxınlaşdırır əziz Dolça. Və bu həftə sənin keyfini də poza bilərlər. Həyatda özünü yıxılmış kimi hiss edə bilərsən. Biraz belə keyfli, keyfsiz də olacaqsan halın, amma düşmənin də var, düşmənin də ayıqdır. Düşməndir əzizim. Dostundan qoru özünü. Dostunla əlaqəli problemlərin ola bilər. Yəni ağzın nə qədər sıx bağlı olsa da özündən ixtiyarsız saflığından, düzgünlüyündən, yəni bəzi sirləri paylaşa bilirsən. O da gəlir arxadan, sirri paylayırsan, gəlirlər səni arxadan vururlar. Maddi yüksəlişin ola biləcək, gözlədiyin pul əlvə gələ bilər gecikməklə. Vəfalı bir dostun olacaq əzizim, gerçək dostun kim olduğunu görəcəksən. Bax, sədaqət istəyirsən, sədaqətliyi göstərib sədaqətliyi almaq istəyirsən. Pul yüksəlişinə də diqqət et, düşmənçilik var çünki. Bəzən maddiyyata görə daralırsan, bəzən maddiyyat sənə gəlsin dərindən, dəridən boğazdan çıxırsan, iş görürsən, çalışqansan. Bəziləriniz estetik əməliyyata getmək istəyirsiniz, amma uğursuz ola bilər. Biraz bu mayın axırına kimi getməyin bu həftə, yəni iyunun 10-undan sonra, 15-dən sonra estetik əməliyyat istəsəniz edə bilərsiniz. Çox gərilirsən, dərindən, yenə deyirəm, nəfəs alanda da sənə çətinlik gəlir. Dəyanətlisən, güclüsən. Son zamanlarda bədənin həssaslaşıb belə bir, çox diqqətli ol. Artıq hər kəsi fikirləşməkdən keçəcəksən. Hər kəslə paylaşmayacaqsan. Planlarını səssizcə böyüdüb xəyallarını qorumağın gərəkir, əziz Dolça. Bəzi insanları əvvəlki qədər həyatına müdaxilə etmək istəmirsən. Həm də müdaxilə etməyə imkan verməyəcəksən. Bəzilərinizi yoran bir alışqanlığınız var. Çalışın, sağlığınıza fikir verin, sağlığınıza baxın əzizlərim.
Ruhun çox yorğundur elə bir. Cavabdehliklərin var, yüklənmisən. Bax, iyun ayında Venüs Yupiterlə birləşməsi ilə iş həyatında günlük düzənin, sağlıq məsələlərin, olumlu gəlişmələrin gətirə biləcək əzizim. Kiçik dəyişmələr, böyük sonuçlar daşıya biləcəksən. Həyatınızda ani qərarlar, ani xəbərlər, bir hərəkətlənmə. İyun ortasına qədər elə bir, iyun ortasından sonra əzizim, ilahi tərəfdən yönləndirmə. Yəni hər kəsin enerjisi sizə haqq etməyəcək. Yəni həqiqətən də baxırsan ki, bəzi insanları həyatımdan çıxarmalıyam. Yaradıcı tərəfin olacaq. Bəzi dəyişimlərin həyatınızda gördünüz. Artıq keçmişi keçmişdə qoyaraq özünüzü qorumağa başladınız. Artıq mən oyandım deyirsiniz. Əlini ürəyinin elə bir ki, ürəyin üstünə qoyaraq çox belə, necə deyim, əlinizi ürəyinizin üstünə qoyaraq özünüzə söz vermiş kimi. Artıq hər kəs üçün yanmayacağam, artıq hər kəs üçün qaçmayacağam. Mücadilələrə hazırsan, ayağa qalxırsan, işlərin açılacaq. Yəni ayağa qalxmaq vaxtıdır. Nə istəsən də onu edə biləcəksən, başarılı ola biləcək, uzun zamandır gözlədiyin bərəkət sizlə olacaq, qərar verib yola çıxacaqsan, hər şey dəyişə biləcəksən, əvvəlki kimi deyilsən əzizim, ruhun dəyişir, insanlar, yəni sənin dəyişdiyi insanlar görəcəklər. Bəzən tək hiss edirsən özünü, bəzən yəni bəzi şeylərdən boğulub, tıxanıb qalırsan, elə bir negativlərdən tıxanıb qalırsan. Əgər adında U hərfi, R hərfi, E hərfi tanığının ətrafında tanıdığın birilərindən bir xəbər ola biləcək sənə. Bir 5 gün içində gerçəkləşə biləcək bəzi işlər. Qalıcı sevgi yoxdur bəzinizdə. Qalıcı sevgi, ciddi bir sevgi istəyirsən. Yeni insanlarla tanışlığın ola biləcək. Uzaqdan qismətin gəlir. Sənin qismətin uzaqlardandır bəzinizin, əzizim. İş yeri, şəhər, başqa bir ölkəni dəyişmək istəyirsən, ani qərarlar alacaqsan, çox şeyə fərqli baxacaqsan, inadın, bəzən inadda olursan, inadçı olursan bəzən. Qarşı tərəflə bir-birinizə inad edirsiniz. Ev sahibi olacaqsan, bir övlad xəbəri sevindirəcək sizi. Ya oğlan, ya qız, fərqi yoxdur. Burada oğlan uşağı figuru çıxdı. Gəlməyən yerdən, gözləmədiyin yerdən sənə maddiyyat gələ biləcək, sənət əlvə gələcək. Bəzi şeylərdə qorxu hiss edirsən, yəni itirməyivə qorxursan, mücadilələr edirsən. Mücadilələr edərək inşallah ki, qabağa doğru gedəcəksən, əziz Dolça. Üzün güləcək, inşallah ki, zaman lazımdır. Çox əziyyət çəkdin, çox hərəkətdə oldun. Həmişə özünü, yəni həmişə özünü irəliyə atdın, hamı üçün özünü irəliyə doğru atdın, qurban roluna düşdün əzizim. Amma baxırsan ki, yox, bəzi insanlara dəyməzmiş deyərək kənara çəkilib öz həyatını davam edəcəksin əzizim. Yolların açılır, fürsətlər gəlir, təkliflər olacaq. Bu sıxıntılardan yavaş-yavaş qutaracaqsınız. Bəzən yenə dedim, tənhalıq olur səndə, tənhalığa yüklənirsən, amma yox. İnşallah ki, bir sevincin olacaq, bir yeni bir təksənsə həyatına bir insan gələcək. Bəzən sevgin yarımçıq qalır. Çünki sənin saflığından, mərhəmətindən doğrudur bu. Gözəl yolların açılır. Anidən bir yolun ola biləcək. İstədiyinə çatacaqsan, hədəfinə doğru gedirsən. Övladınla da bir qürur duyaraq sevinəcəksən. Diqqətinizə görə var olun, sağ olun.